Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Bu həftədə tarix oldu. Prezidentin böyük qayıdış konsepsiyasını elan etməsi ilə. Təhlil axşamımızı elə bu mövzuya həsr eləyəcəyik. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi və böyük qələbəmizdən danışarkən Azərbaycan prezidentinin qayıdış platformasına istinad edəcəyik. Amma son 32 ili aktiv müşahidə və müşayiət edən jurnalist kimi həm də məğlubiyyətimizin tarixindən bəhs edəcəyik. Ona görə ki, qara güruhun ruporları ağ, qara, qırmızı, mavi, bir sözlə göy qurşağının bütün rənglərində yalanlar uydurmaqdadılar və necə deyirlər, ilana ulduz göstərmək lazımdır. Amma bunlar barədə biraz sonra. 2020-ci ilin yekunlarına həsr edilmiş toplantı əhatə dairəsinə görə daha geniş miqyası və daha tarixi dövrə əhatə edirdi. Doğrudan da xilaskar kimi tarixi bir missiya yerinə yetirmiş, dövlətin, xalqın, vətəndaşın, dünya azərbaycanlısının alnından xəcalət tərini silmiş ümumxalq liderinin bu toplantısı yalnız bugün qarşısında deyil, həm də dünənin, sırağa günün, bir sözlə 100 illik tarixin qarşısında hesabatı idi. Keçən ilin və nəinki keçən ilin, son 30 ilin əsas yekunu torpaqlarımızın işğaldan azad olunmasıdır. 44 gün ərzində Azərbaycan tarixi qələbə qazanaraq öz torpaqlarını azad etdi, düşmənə sarsıdıcı zərbələr endirdi, Ermənistanı məğlub etdi. Və bu məğlubiyyət nəticəsində Ermənistan məcbur olub, kapitulyasiya aktına imza atıb, təslim olub və 3 rayonumuzu bir güllə atmadan, bir şəhid vermədən biz siyasi yollarla geri qaytardıq. Beləliklə, 30 il davam edən Ermənistanın işğalçılıq siyasətinə son qoyuldu. Bunu biz hərbi yollarla həll etdik. Bütün dünyada qəbul olunmuş qaydalara, əbədi tarixi ənənələrə görə qələbənin müəllifi bir qayda olaraq Ali Başkomandan hesab edilir. Amma İlham Əliyev döyüş hərəkətlərinin birinci günündən qələbənin mənsubiyyət şəkilçisi tək xalqı, ordunu təqdim etdi. Bu forumda istisna olmadı. Beləliklə, bizim şanlı qələbəmiz bizim güclü iradəmizi, xalqımızın güclü əzmini bütün dünyaya nümayiş etdirdi. Azərbaycan dövlətinin gücünü nümayiş etdirdi. Göstərdi ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərqi yoxdur. Mən dəfələrlə demişdim ki, əgər sülh yolu ilə bu məsələ öz həlli tapmasa, hərbi yolla biz bu məsələni həll edəcəyik. Və belə də oldu. Hərbi yolla, ondan sonra siyasi yolla, məsələ həll olundu və tarixi ədalət bərpa edildi. Prezidentin bu sözləri isə döyüş meydanındakı misilsiz nəticənin əldə olunmasının səbəblərini əla izah edir. Sadə, səmimi və ali cənabcasına. Tarixdə bu qədər heç vaxt Azərbaycan güclü olmamışdır. Və bu güc həm siyasi gücdür, iqtisadi gücdür, xalq iqtidar birliyidir, hərbi gücdür və bizim regionda oynadığımız müsbət roldur. Və bu gücdən istifadə edərək biz qarşımızda duran əsas vəzifəni şərəflə yerinə yetirdik. 44 gün ərzində Ermənistan ordusu darmadağın edildi. Demək olar ki, Ermənistan ordusu yoxdur. Və müharibədən sonra müşahidə olunan mənzərə onu göstərir ki, bugün Ermənistan silahlı qüvvələri faktiki olaraq tam dağıdılıb. Ermənistan məğlub edilib və 44 gün ərzində biz istədiyimizə nail ola bilmişik. Hərbi yollarla Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı rayonlarını, keçmiş Xadrut rayonunu, Xocavənd rayonunun böyük hissəsini, Su Qovuşan qəsəbəsini, Murov, Dağ silsiləsini və Şuşa şəhərini hərbi yollarla azad etdik.
Bütövlükdə 300-dən çox yaşayış məntəqəsi hərbi yollarla işğaldan azad edildi və bunun nəticəsində Ermənistan faktiki olaraq diz çökərək məcbur olub noyabrın 10-unda kapitulyasiya aktına imza atdı və beləliklə Ağdam, Laçın və Kəlbəcər rayonları bir güllə atmadan, bir şəhid vermədən geri qaytarıldı. Prezident xalq dedikdə həm də ayrı-ayrı siyasi düşərgələrin Vahid Vətən platformasında birləşə bildiyini qeyd edirdi. 27 sentyabra qədər hakimiyyətə qatı oponent mövqelərdə dayanan siyasi qüvvələrin müqəddərat anında dövlət oxu ətrafına cəmləşmək iradəsini təqdir edirdi. Keçən il partiyaların böyük əksəriyyəti bizim təşəbbüsümüzə müsbət cavab verərək siyasi diyaloqa qoşuldular. Deyə bilərəm ki, hal-hazırda bu diyaloqda bütün siyasi qüvvələr iştirak edir. İştirak etməyənlərə siyasi qüvvə deyə bilmərəm. Çünki iştirak etməyən dəstə xain satqın ünsürlərdən ibarətdir. Siyasi diyaloq müharibədən əvvəl başlamışdır və müharibə dövründə daha da güclənmişdir. Müharibə dövründə bir antimilli qruplaşma istisna olmaqla mən antimilli şuranı nəzərdə tuturam. Bütün digər siyasi partiyalar və birliklər bir mənalı olaraq bizim haqq işimizə öz dəstəyini verdi. Az sonra həmin istisna qüvvələr haqqında da danışacağıq. Amma indi qaldığımız yerdən davam edirik. Zəfərin yaratdığı beynəlxalq üstünlükdən bəhs edirik. Prezident bu qələbənin dünyada bir yeni Azərbaycan gələcəyi yaratdığına əmindir. Bu həm də 100 illər sonraya verilən elandır. Belə bir elan. Biz öz ərazi bütövlüyümüzü əbədiyyət üçün bərpa edirik. Dönməzcəsinə. Daha geri dönüş olmayacaq. Qısası, Globusda bir Azərbaycan düzəlişinə ehtiyac var idi və Əliyev onu da etdi. Bu qələbə tarixdə əbədi qalacaq. Bu qələbə bütün dünyaya sübut etdi ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur. Bir də bunu qeyd etmək istəyirəm. Mən demişdim ki, heç vaxt tarixi Azərbaycan torpaqlarında 2-ci erməni dövləti yaradılmayacaq. Mən demişdim ki, heç vaxt Dağlı Qarabağa müstəqillik verilməyəcək. Mən demişdim ki, Azərbaycan xalqı bu vəziyyətlə heç vaxt barışmayacaq. Demişdim ki, istənilən yolla biz bu məsələni həll edəcəyik və etdik. Bütün təzyiqlərə, təhdidlərə baxmayaraq. Əliyev qayıdışın əsas arxitektoru kimi bütün gələcək planların da baş müəllifidir. Azərbaycanın qazandığı qələbə o qədər böyük, miqyasına görə o qədər geniş, çəkisinə görə o qədər ağırdır ki, bu reallığı dərk etmək üçün beyinlərin xüsusi reabilitasiyaya, özünə məxsus treninqə ehtiyacı var. Təsəvvür edin, yalnız bir cümlə deyəcəm. Kimsə indi öz aləmində göyə dərin bir sual qoyur. Niyə Xankəndi aeroportu ola-ola Füzulidə havalimanı tikməliyik? Bu sualın yaranma şəraiti, bu cümlədəki sözlər, içində yaşadığımız ərazi bütövlüyü təmin edilmiş Azərbaycanın yeni siyasi coğrafi qrammatikası. Dünənədək məğlubiyyətimizə qərənfillərdən don, mərsiyələrdən fon biçmək üzrə ixtisaslaşan orta statistik şuurumuz barədə düşünməyi təklif edirəm. Və elə buradaca istərdim ki, böyük qayıdışı mümkün edən şəraitin kartografiyasını cızan liderin öz planlarını həyata keçirməsi üçün bir xalq materialı olaraq bizim özümüzdən də tələb olunan milli elastiklik, mütəhərriklik və mütəşəkkillik barədə danışaq. Yəni, hansısa provokator nazir Qarabağa gəldi, hansısa sülh məramlı soldat 100 qram vurub limitsiz asqırdı tipli aşırı qıcığa hesablanmış mövzularla dövlətin baş xəttinə paralel çaşdırıcı cığırlar açmayaq. Bugün Azərbaycan xalqının hər bir üzvündən tələb olunan bir mühüm keyfiyyət var. Ali başkomandana qeyd şərtsiz inanmaq. Heç bir əlavə diskussiya açmadan, hər hansı pərsəng qoşmadan Azərbaycan dövlətini və xalqını öz tarixinin ən böyük qələbəsinə daşıyan liderin sadəcə arxasınca getmək. Heç bir məkirli sual vermədən, atdığı adımları apellyasiya etmədən, sadəcə liderin ardınca getmək. Unudulmamalıdır ki, prezident hər kəsin verdiyi və vermək istədiyi bütün suallardan xəbərdardır. İndi mənə məlumat verildi ki, Ermənistanın Xarici İşlər Naziri Xankəndiyə gedib,
sən orada nə işin var? Müharibə onların yadından çıxmasın. Unutmasınlar ki, dəmir yumruq yerindədir. Bu səfərlərə son qoyulmalıdır. Biz xəbərdarlıq edirik. Əgər belə təhribat xarakterli addımlar atılacaqsa, Ermənistan daha peşman olacaq. İndi münasibətlərin normallaşdırılması istiqamətində addımlar atılır. Və Rusiya tərəfi öz vasitəçilik imkanlarını tərəflərə təqdim edir. Və bu yaxınlarda Ermənistana və Azərbaycana səfər etmiş Rusiya hökumət nümayəndələrindən ibarət heyət əsasən bu mövzular haqqında söhbətlər aparmışdır. Yaxşı, əgər münasibətlər normallaşacaqsa, o zaman belə təhribat xarakterli dırnaq arası səfərlərə nə ehtiyac var? Nəyi göstərmək istəyirlər? Yenə mi bizi qıcıqlandırmaq istəyirlər? Unutmasınlar ki, onlara çox baha başa gəldi bu tipli addımlar. Ona görə bütün səfərlərə son qoyulmalıdır. Heç bir xarici vətəndaş bizim icazəmiz olmadan o əraziyə gedə bilməz. Heç bir beynəlxalq təşkilat, qırmızı xaç istisna olmaqla ancaq ora gedə bilməz. Bu bizim ərazimizdir. Bütün dünya bunu, bu ərazinin Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Ermənistan Xarici İşlər Naziri, sən kimsən ki, ora gedirsən? Xəbərdarlıq edirik. Əgər buna oxşar addım təkrarlanarsa, bizim cavabımız çox sərt olacaq. Yəni, birinci dəfə biz Xarici İşlər Nazirliyi vasitəsilə onlara xəbərdarlıq etdik. Ondan sonra xəbərdarlıq başqa cür veriləcək. Onların ayağı kəsilməlidir. Otursun öz ölkəsində. Azərbaycan lideri dəfələrlə bildirib ki, onun məsuliyyətə və ədalətə baxışı son dərəcə ciddidir. Elə ona görə də İlham Əliyevin sülh məramlarının ünvanına söylədiyi fikirlər ola bilsin ki, indiki sosial şəbəkələr və ya əvvəlki çayxana kontingentinin eşitmək istədiklərinə əsla bənzəmir. Amma bütün diplomatik qapamalara baxmayaraq, bəyanatın məzmunu tam açıq və birmənalıdır. Sülh məramlı qüvvələr, onların orada funksiyası var. Noyabrın 10-unda bu funksiya təsbit edildi. Baxmayaraq ki, onlar orada indi humanitar işlərlə məşğuldur. Halbuki, noyabrın 10-unda imzalanmış bəyanatda bu funksiya təsbit edilməyib. Biz buna, necə deyərlər, göz yumuruq. Nə üçün? Çünki başa düşürük ki, orada insanlar yaşayır. Başa düşürük ki, indi qış gəlib, hava soyuqdur. Orada müəyyən işlər görülməlidir ki, bu qış orada yaşayan ermənilər üçün problem yaratmasın. Ona görə biz imkan verdik. İndi yüklərin böyük hissəsi Azərbaycan üzərindən gedir ora. Biz imkan verdik. Bərdəyə qədər, dəmir yolu ilə gedir. Ondan sonra maşınlarla Dağlı Qarabağa aparılır. Yaxşı, biz imkan verməyə də bilərdik. Böyük qayıdış toplantısında diqqət və bərpa prosesinin bütün ölkə ərazisini əhatə etdiyi aydın idi. Tarix üçün maraqlı daha bir detalada toxunaq. Prezident ilk dəfə məhz bu müşavirədə Azərbaycanın Dağlıq Qarabağ ərazisində yaşayan ermənilərin gələcək sosial aqibətini də hökumətin planlarına daxil etdi. Əslində, bu fakta cəmiyyət çoxdan hazırlanırdı. Vətən müharibəsinin ilk günlərindən. Amansız döyüş əməliyyatları ilə yanaşı, amanlı müraciətlər də var idi. Bu müraciətlər Qarabağın mülki erməni əhalisinə ünvanlanmışdı. İndi artıq müharibə bitib, Azərbaycan dövləti erməni vətəndaşlarını da qanunlarının himayəsinə almaqda qərarlıdır. Bugün Dağlı Qarabağda yaşayan insanlar bizim vətəndaşlarımızdır. Və mən demişəm ki, onlar görəcəklər ki, Azərbaycan rəhbərliyi altında onlar yaxşı yaşayacaqlar. Prezidentin çıxışında bir incə məsələ isə, Dağlıq Qarabağda yaşayan insanlar bizim vətəndaşlarımızdır mövqeyindən sonra dövlətin əsaslarını, cəmiyyətdəki ümumxalq abhavasını hədəfə alan qara güruha münasibətlə bağlıdır. Dövlət, qanunların hakimiyyətini qəbul edən hətta erməni desə belə,
onunla normal danışır. Onu öz himayəsinə qəbul edir. Dövlətin siyasi ictimai ünsiyyət dili haqqında birinci şəxsin işidir. Yadımıza salaq. İslahatların 2018-ci il paketinə görə yeni konfigurasiya formalaşdı. Bu yeni daxili tərtibatın əsas elementlərindən biri ötən ilin fevralına təsadüf elədi. 2020-ci ilin fevral ayında ölkəmizdə parlament seçkiləri keçirilmişdir. Parlament seçkiləri demokratiya istiqamətində atılmış növbəti ciddi addımıydı. Parlamentin rəhbər orqanları yeniləşdi, yeni insanlar rəhbərliyə gəldi. İlk dəfə olaraq parlamentin sədr müavini müxalifət partiyasının nümayəndəsi seçildi. Eyni zamanda ilk dəfə olaraq parlament komitələrinə sədr və müavin vəzifələrinə müxalifət nümayəndələri seçildi. Bu yeni siyasi mədəniyyətin təzahürüdür və bu bütün siyasi qüvvələr arasındakı əməkdaşlığa yönəlmiş ciddi bir addımdır. Burada biz yəqin ki, siyasi dialogda iştirak etməyən düşərgəni də xatırlatmalıyıq və mən adətən o qüvvələri qara güruh adlandırıram. Az sonra onlar üzərinə qayıdacağıq. İndi isə prezidentin bərpa konsepsiyası ətrafında şərhimizə davam elətdirək. Bu konsepsiya yalnız tikinti inşaat kontekstində anlaşılmamalıdır. Burada söhbət bizim bir milli mənəvi düşüncə ərazisi olaraq da bərpamızdan gedir. Prezident dövlətin çox şey etdiyini bildirdi. Ərazi bütövlüyümüz bərpa edilib. Ermənistan ordusu demək olar ki, yoxdur. Azərbaycan öz ərazisində ikinci erməni dövlətinin yaradılmasına imkan vermədi. Amma çox şey hələ hər şey demək deyil. Hər şey xalqla birlikdə edilməlidir. Yəni, böyük qayıdış işğaldan azad edilmiş torpaqlarda azərbaycanlıların məskunlaşması ilə mümkün olacaq. Döyüşçünün qazdığı səngəri bina bünövrələrinə çevirmək, atəş xəttini vətən həddinə dəyişməklə. Burada biz prezidentin cəmiyyətə olduqca vacib iki müraciəti üzərində də dayanmalıyıq. Əvvəlcə, müraciətin məcburi köçkünlər üçün tikiləcək evlərlə bağlı hissəsinə qulaq asaq. Bundan sonra məcburi köçkünlər üçün evlər ancaq azad edilmiş torpaqlarda tikiləcək. Bəzi layihələr indi davam edir, bəzi layihələr başa çatmaq üzrədir. İndi Füzuli rayonunda, Xoradizdə və başqa bir kənddə evlər tikilibdir. Onlar əlbəttə ki, köçkünlərə veriləcək. Ancaq da bundan sonra Bakı şəhərində, Gəncə şəhərində, Sumqayıt, Mingəçevir şəhərində və hər hansı bir başqa yerdə köçkünlər üçün evlər tikilməməlidir. Ancaq köçkünlər üçün, yəni keçmiş köçkünlər üçün ancaq azad edilmiş torpaqlarda evlər tikiləcək və bunu da xüsusi proqram əsasında biz həyata keçirəcək. Bunu hər kəs bilməlidir və istərdim ki, bunu hər kəs bilsin. Bu çox ədalətli yanaşmadır. Digər mühüm mesaj keçmiş köçkünlərin öz statuslarından ayrılmağa hazır olması ilə bağlıdır. Etiraf eləyək ki, onlar öz yurdlarına qayıtmayana qədər köçkün kimi qəbul edəcəklər, hətta rəsmən köçkün sayılmasalar belə. Ona görə də dövlət başçısı cəmiyyətin qələbədən sonra gözlədiyi və icrasında ən yaxından iştirak etməli olduğu ikinci ən vacib məsələyə də toxundu. Bu yaxınlarda mən müşavirə keçirərkən mənə məlumat verildi ki, keçmiş məcburi köçkünlərin 52% şəhərlərdə məskunlaşıb. Bu insanların böyük əksəriyyəti kənd yerlərindən didərgin salınıb, ancaq nədənsə məskunlaşma şəhərlərdə aparılıb. Və əlbəttə ki, bu insanları yenə də rayon yerlərinə qaytarmaq üçün xüsusi proqram olmalıdır. Mən artıq göstəriş verdim, bu yaxınlarda Prezident Administrasiyasına göstəriş verdim ki, köçkünlər arasında sorğular keçirilməlidir, onların niyyəti öyrənilməlidir. Həm evlərlə təmin olunmuş köçkünlər, həm də ki, bugünə qədər ağır vəziyyətdə, yataqxanalarda, yaxud da ki, uşaq bağçalarında yaşayan köçkünlər arasında sorğular keçirilməlidir ki, biz real vəziyyəti bilməliyik. Özümüz özümüzü aldatmamalıyıq. Real vəziyyəti bilməliyik və xahiş edirəm köçkünlərdən onlara sual veriləndə onlar da səmimi cavab versinlər.
öz dede-baba torpaqlarına getmək fikirləri var, yoxsa yox. Bizə bildirsinlər, biz də bilək və buna görə öz bərpa işlərimizi həyata keçirməliyik. Mən tam əminəm ki, keçmiş köçkünlərin mütləq əksəriyyəti böyük həvəslə öz doğma torpaqlarına qayıdacaqlar və buna nail olmaq üçün dövlət əlindən gələni əsirgəməyəcək. Ancaq eyni zamanda bizdə rəsmi məlumat olmalıdır. Ona görə bu sorğunun keçirilməsi, hesab edirəm ki, bir çox suallara cavab verəcək. İndi sorğuda hansı suallar olacaq, onu siz fikirləşin. Əlbəttə ki, ailənin deməli, tərkibi, ondan sonra harda işləyirlər, işdən razıdırmı, razı deyilmi, o ailələrin maddi vəziyyəti, maaşları, gəlirləri, onların indi sahibkar fəaliyyəti vardır, yoxdur, onlar arasında işsizlər nə qədərdir, bütün bu suallar verilməlidir və əsas sual onların deməli, öz torpaqlarına qayıtma istəkləri ilə bağlı olacaqdır. Bu öz yerində ancaq bildirmək istəyirəm ki, məcburi köçkünlər üçün nəzərdə tutulmuş evlər şəhid ailələrinə veriləcək. Beləliklə, böyük qayıdış və ya böyük dönüş layihəsinə start verildi. Hərbi qayıdışı mülki qayıdış əvəz etməlidir. 3000-ə yaxın şəhid, minlərlə qazi bax bu qayıdış üçün canından, bədənindən keçib. Cəmiyyət prezidentin son dərəcə səmimi və açıq müraciətinə ən ciddi şəkildə yanaşmalı, tez bir zamanda dağınıq əraziləri abad vətənə çevirmək işinə girişməyi ötəsinə götürməlidir. İndi isə bayaqdan bir neçə dəfə anons etdiyimiz Qara Güruh və Qarabağ əlaqəsi barədir. Ötən əsrin sonunda Sovet İttifaqının dağılma prosesində cəmiyyətin önünə düşməyə imkan tapmış həvəskar iddialılar Azərbaycanda bütün hakimiyyətlərə hər vəclə mani olurdular. İttifaqda yaranmış ümumi dərəbəyliyi bizim dərələrin bəyləri dələ keçirdilər. Azərbaycan xalq cəbhəsinin başında gedənlər qara kütlə gücünü əsas təzyiq alətinə çevirməklə bütün sonrakı problemlərin əsasını qoydular. Bu barədə çox danışmışıq. Ona görə də bu dəfə nisbətən yaxın tariximizin üzərində dayanmaq istəyirəm. Azərbaycanın Dağlıq Qarabağda daxil olmaqla ərazi bütövlüyünü bərpa etməsi, dövlətin qalib obrazının formalaşması, coğrafi mənəvi şikəstliyimizin aradan qaldırılması, Əliyev ordusunun müzəffər nailiyyəti Qara Güruhu öz məğlubiyyəti ilə baş-başa qoyub. Güruh dünənədək Ermənistanın baş naziri Nikol Paşinyanı mərt etdiyini, Soros törtökündü daşlarının yanında olduğunu unudub, ötən ilin yolunda bizim parlamentin ələ keçirilməsini demokratiya vərdişi, adi hallardan biri kimi təqdim etməyə çalışan Qara Güruh başılar, Birləşmiş Ştatlarda eyni hadisənin qarşısını ən sərt üsullarla alan Ağ Evin fonunda daha qara göründüklərinin fərqində deyirlər. Bura Amerika Birləşmiş Ştatlarıdır. Kapitoli. Bura isə Bakıdır. Milli Məclisin binasını zəbt edən, polis avtomaşınını aşıran, dövlət təsisatlarına zor tətbiq edən qara güruh azarkeşlərinin azarı və keşləri. Yeah.
Deməli biz burada ikili standart görürük. Amerika Birleşmiş Ştatlarında baş verən bu hadisələr Amerika Birleşmiş Ştatları üçün daxili terrordur və qiyamdır. Joe Biden baş verən prosesləri belə adlandırır. Artıq bu günə qədər 90-a yaxın pozucu, ixtişaşçı həbs edilir. İyulun 14-ü 2020-ci ildə Azərbaycan parlamentinin qarşısında baş verənlərə görə isə Amerika Birleşmiş Ştatları Bakını ən sərt ittihamlara məruz qoyurdu. Və baş verən prosesləri xalqın iradəsinə təzyiq adlandırırdı. Maraqlıdır. Necə olur bu? Amerika Birleşmiş Ştatlarında baş verəndə bu olur terror, Azərbaycanda isə xalqın iradəsinə təzyiq. Qara güruhun sağ əli Kərimli Paşinyanın ruhdaşıdır. Ona görə ki, hər ikisinin mənəvi valideyni Sorosdur. Əlini də Nikol kimi Soros maliyyələşdirir. Eyni mənbədə. Qara güruhun ixtiyarında olan ruporlar 5-ci kolonun mahiyyətini belə dəyişdirməyə cəhd göstərəcək dərəcədə irəli gediblər. Dəqiqləşdirməyimizə ehtiyac var. 5-ci kolon sizsiz, köhnə və təzə bəylər. Keçmişinizi unutmayın. Yadımıza salmağa həmişə materialımız var. Uduzub, xəcil olub, biabırcasına iflasa uğrayıb səhnədən getmisiniz. Buyurun, hərbi operator İlham Ələkbərovun dəlillərini növbəti dəfə təqdim edirəm. İndi Azərbaycan hakimiyyətini, Müzəffər Ali Başkomandan Əliyevin qələbəsini qəbul etməyə mərdliyi çatmayanlara elə Şuşaların prezidentliyə namizəd Elçi Bəylə görüşünü xatırladıram. Biz Şuşanın torpağı uğrunda həyat yoldaşlarımızı, arvad uşaqları yerləşdirib, mübarizəyə getməyə əvəzinə getmək istəyirik. Bizi başqa cür yolla istəyirlər aparsınlar. Bu isə mənə belə gəlir ki, başda Seçki Qarabağı ərəfəsində böyük çaxnaşmaya səbəb ola bilər. Xahiş edirəm bunları nəzərə alın və sabah saat 10-da bizi Prezident Şurasının qarşısında deyiblər, gəlin orada ümit verici sizə bir cavab verəcəyik. Xahiş edirəm öz səlahiyyətinizdən istifadə edəsiniz. Şuşa qaydana qədər mən belə səhv edirəm ki, mənim Bakıda yaşamağa mənəvi də başqa cür istənilən haqqım var və Bakıdan heç hala gedəsi də öyle. Bir dənə bir şəhər vermişik, mən belə səhv edirəm ki, Bakıda, Yüzyıl Samandakı o iş planının ətrafında özümüzü müdafiə eləməyə qüvvəmiz var və Azərbaycanın ordusunu da görmüşük. Həmin ordunun qabanında durmağa gücümüz çatar. Məsələn, ikinci tərəfidir. Əgər buna da gücümüz çatmasa, bizə də edir. Bunun iki. Məsələn, üçüncü tərəf ondan ibarətdir ki, Üçüncü məsələ ondan ibarət ki, üçüncüsü, əgər ikincisinin də ötəsindən gələ bilməsək, üçüncüsü ondan ibarət ki, mən bunu məsuliyyətən deyirəm, izmanı xeyrisəsinin adından deyirəm. Çünki fikirləri bilirəm, indi etiraz edənlər deyirlər. Üçüncüsü odur ki, bu iki məsələ düzələmirsə, üçüncü məsələ kimi dünyanın istənilən dövləti, Ermənistan da daxil olmaq şərtinə, hansında müəssisəsi sığınacağı təmin edə bilirsinizsə, mənə ailəmin ona köçürülməyimi təmin edir. Bu məsələ, üç dənə məsələni, mən belə səhv edirəm ki, şəxsən mən arzu edərdim ki, bu üç sualın hansısa həll olana qədər mən bu sualından çıxmayayım. Şəxsən özüm mən danışıram. Bir dəqiqə, məsələlər ciddi olmalıdır, Ermənistana köçürün gedək yox, hamımız ağlanırız da, hamımız sizinlə ölməyə ağlanırız. İndi deyilədə, səbirli olun, hələ indi bir dəqiqə. Açı Sovetin nümayəndəsi sizin mənzil məsələsi ilə dair Sıraz Əddin bəy, arayış vermək istəyir, yazdır. Buyursun desin, əvvəl dinləyirəm. Əbifəz müəllim, mən sözüm sizə. Mən əvvəldən axıra Şuşada olan adamam. Müharibə bu vəziyyətin başdan günündən bu günə qədər Şuşada olan adamam. Stepanakertdə olmuşam 3 il, oradan da sonra Şuşada olmuşam. Mənə bir şey çox interesini yanır. Yanvar hadisəsindən məsələ qalxızdınız. 20 cürə komissiya təşkil etdiniz. Axırda da İclasda deputat yoldaşlarınız biri durdu, biri müqəssir elədi, biri durdu, biri müqəssir elədi. Axırda da prezidentə qədər qalxdılar. Demək, burada hamısı vəzifə güdmək, vəzifə dalına düşmək, xalqı uçurma vermək. Gəldi bir nəfər müdafiə naziri. Başladı ki, mən burada daş altın köçürəcəm. İşli mənim özüm də orada iştirak elədim, mənim yanımda da hamısı atıldı, oldu. 44 nəfər balinistadan keçdən sarxadan vurulmuş. Niyə gözünüzü yumuşsunuz? Siz yadınız əlilsin ki, soğudum, hökumət evinin qabağında siz çıxış elədiniz arxadan da mən elədim, necə bir şuşalı. Mənim sizə çox inanım vardı. Amma hamısı etdi. Nə qədər ölüm olar, nə qədər itim olar bunun haqqında bir nəfər adamına siz bugünə qədər müqəssir etməmişsiniz.
Hələ bir dəfə sizin o deputat yığıncağında bir nəfəri durub deməmişsin ki, bu müqəssir idi, biz bunu müqəssir etdik. Hələ belə şey bu cəmaat işitdir. İkinci, biz Azərbaycanlıyıq. Bizə Azərbaycanla olmaq lazımdır. Elə hesab edin ki, Bakı cəmaati inciməz sizdən. Sizin hamınızdan razı qalar. Elə bilin ki, tikinti müəssisəsi o binanı 3 ay sonra tikir. 3 ay tikə bilməyib. Bu cəmaat orada 3 ay oğru yerdə qonaqdır. Gəlib orada deməklə ki, əmr verməklə bu cəmaatın hamısını ayağa qalxızmaqla ki, əgər köçməsə, prokuraturaya tapşırılsın, milis sisteminə tapşırılsın, biri də dursun televiziyada desin ki, 6 adam özüm güllələmişəm, biz onda bildik ki, sizdə qanun da yoxdur, konstitusiya da yoxdur, hüquq da yoxdur, istədiyinizi yerində güllələyirsiniz, istədiyinizə də nə lazım dedirsiniz. Olmaz belə. Hamınız bir-birinizdən ehtiyat edirsiniz. Hamınız bir-birinizdən ehtiyat edirsiniz. Mən bunu açıq qəlbinə deyirəm. Mən Şuşa cəmaatının adından deyirəm, mən Laplaçınlı dağlar adından deyirəm, Şuşa cəmaati 4 il yarım gözüb bu işə. Gecə gündüz nəfəsinə yağıb, mənim 3 yaşında nəvəm var, o da deyir ki, avtomatik gedirəm erməni qarşısına. 2 gün yağmıyıqdır, 4 il yarımdır. Dözüb bu cəmaat, indi də bir quru otaqdan qərar çıxardırsın ki, salın çölə gesinə röhbətlərə. Bu hansı bir müsəlman qanındadır? Dinəndə qanundan danışırıq, qanundan danışırıq, konstitusiyadan danışırıq. Hanı, hanı, hanı qaracaqlar. Bəli, mən bizə deyib danışımı yığışdırıram deyib, mən hamının adından da deyirəm, əgər kimin niyyəti varsa bir adam gelib səs verməyə getməsin. Mənim səsimi hamınız eşitdir. Sağ olun, bura qədər. Şuşanın satılma qaydası belə olur. Bununla rəsmi deyirəm, birinci növbədə orada vuruşan könüllü xalq cəbhəsinin ordusunun başsız qoyma. İkinci, Şuşada olan bəylərin bir avasitə yuxarı idarə edən orqanların əli ilə döyüşən qüvvələrin texnikanın Şuşadan çıxarılması. Üçüncü, Şuşanın satılma haqqı, qızıl. Bunu hamı bilir, özəki qorxmadan getirir. Niyə durmuşsunuz, bilmirəm. Bu mənim birinci sualım. Nəyə görə bilə-bilə hökumət, xalq cəbhəsi, milli ordu adıyla satqınlar yığmışdır Şuşaya? Nəyə görə? İkinci, nəyə görə ayın 7-sində bilərəkdən ki, Şuşaya 8-i hücum olacaq? Nəyə görə 7-si Şuşadan 400 nəfər əli silahı çıxarıldı, texnika çıxarıldı? Nəyə görə? Üçüncü, əgər biz özümüz bilə-bilə öz bədbəxtçiliyimizi niyə özümüz aldadırıq? Niyə aldadırıq özümüzü mənə başa salıb? Mən oraya aldanmıram. Aldanmaq da istəmir. Birinci dəyərik müdafiə naziri. Nazir oturub 5 dənə üzərində quru xərbəmir. Bilmirik atası kimdir, anası kimdir. Məlum olur ki, erməniymiş. Qardaş, başına dönüb bu erməndən qutaramır. Nəyə görə bizim bütün axşam hazırlanan operasiya, mən hələ milisdə işləyəcəm, mən bilmirəm. Kərim balaca uşağım haqiyyatı, operasiya nə vaxt başlayacaq. Nəyə görə daşaltı haqiyyatı baş verir, məni başa salır. Mən ondan bir gün qabaq postuydum, gəlib maşından soruşurlar, nə vaxt girir daşaltına. Həmin gün onun saat 5-də başlanan operasiya, saat 3-də gəl soruşurlar, saldatlar gelmədir. Mənim sualıma cavab verir, bunlar haradan çıxır? Mən nəxli sənətlərlə işləmişəm, hələ onun mənim dilimdən eşləm olunur. Qardaş, üç nəfərin arasında plan hazırlanan dördüncü adam bunu bütün şəhərdir, bütün Azərbaycandır, eyni zamanda erməndir. Erməni rastçıyla mən qulaq asıram, azdan çoxunda başa düşürəm. Hazırlanan operasiyanın 80% erməni rastçıyla deyir ki, qardaş, plan kəs plan yerdə görəcək, plan kəs plan yerdə. Nə əziyyət çəkirsiniz? Bu nədir belə, mən başa düşmürəm. Deyir, yaşamaq, yaşayarıq. Çöldə yaxşı yaşamarıq, pis yaşayarıq. Kabak yemərik, süp yeyərik. Oğla, amma deyin görüm, nəyə görə satırıq özümüzü, torpağımızı. Şahdan soruşurlar ki, şah, bir gün gəlirlər ki, oğlunu verir, bir gün gəlirlər ki, dövlətini verir, üçüncü gün gəlirlər, deyirlər, atını verir.
Beş dördüncü yanındaki torpağını ver, der bir sen kardeş, torpaq xalqındır. Dedemin de öldü adam sağa. İndi neye göre bizim rehberler torpağımızı satırlar, kızıla pula, kumarda olsunlar? Neye göre? Deyin Adil Yaş, ne ola? Fahiş ediyoruz, gelen cemaatimle o yasamalda başa sınav göndermişim ki o. Hamza razılaşın ki kalın şahımızı, kalın bizi. Şahımla, ama geyretsiz tamam bir yerine. Yok. Halk cəhbəsinin ən yeganə yetişdirdiyi oğullarından biri İsa Qəmbərov deyilmi? Elədir mi? Elədir. Onun üçün bu xalqın qarşısından bu günlərin cəmaat şahidi olubdur. Xalq qarşısından qaçıbdır. Xalqa qarşı silah işlədibdir. Xalqa qarşı silah işlədibdir. Əgər işlədə bilirdisə, qoy gəlsin, laçında işləsin o silahı. Xaş yerləm artıq dərəcədə. Mən artıq ölümündən qorxmuram. Kim də nə bilirsə mənim haqqımda o İsa Qəmbərov yaxud başqa demokratik partiyaları qoyuna bilirlər eləsinlər. Adım Süleymanov, Valihəm. İqtidar hərbi hazırlıq müəllimiyəm. Şikar ayın üzrə. Elçi bəy, əgər bizim bu işimizə siz 7-si iyunda baxmasanız, biz sizin öz azar uşağı adına deyirik. Heç birinizdə səs verməyəcəyik. Biz açıqı deyirik, sizə səs verməyəcəyik. Xahiş edirik, bizdən maraqlanırsınız. Biləsiniz ki, bizim dərdimizə qalan Azərbaycan xalqı bizim dərdimizə qalmır. Biz dərdimizi kimə deməyirik ki? Uşaq haqqında Azərbaycan Ali Sovetliyi İsa Qəmbərov rejimi armanın ləğv edilməsini və dayandırılmasına kömək edir. Bir, ikinci, Azərbaycan uşaqlar sizdən niyə narazıdır? Ona görə bir aydan artıq bir aydan artıq ki uşaqlar səfələri Bakı şəhərində bir dənə Azərbaycan xalq cəbhəsinin nümayəndəsi onların şəraitinə maraqlanmayıbdır. Görək bunları qırırlar, öldürürlər, acdır, susdur. Bura payok verirlər, vermirlər. Bunu xalq cəbhəsi biri məşğul olur. Azərbaycan xalq cəbhəsi sonradan öz adını başqa cür doğrultdu. Xalqa qarşı cəbhəyə çevrilməklə dövlətin bütün uğursuzluqlarına müəllif oldu. Cəbhədəki uğursuzluqlar nəticəsində dövlət böyük uçurum qarşısında dayandı. Bir neçə gün əvvəl Ermənistan ərazisində olduq. Qədim Zəngəzurda. Ermənistan-Azərbaycan sərhədində Ermənistan və Rusiya sərhədçiləri dayanır. Erməni xalqı artıq bunu çoxdan yiyib, həzm eləyib. Amma eyni aqibət bizi də gözləyirdi. Heydər Əliyev hakimiyyətə dəvət edilməsiydi. Necə? Baxın, bugün Azərbaycanın prezidentini güya Rusiya hərbi bazalarını Azərbaycana gətirməkdə ittiham edənlərin yadına Əbülfəz Elçi bəyin məşhur bir müsahibəsini salmaq istəyirəm. O kəslərin yadına ki, Elçi bəyin Rusiya hərbi bazalarını Azərbaycandan çıxardığını bugün də iddia edirlər. Əslində isə Elçi bəy özü hər şeyi etiraf edir. Biz Yeltsinlə razılaşmışıq ki, qonşu dövlətlərlə sərhədlərimizi Rusiya ilə birlikdə qoruyaq. Yəni, indi Ermənistan-Azərbaycan sərhədlərini Rusiya pagraniçnikləri necə qoruyursa, elə. Baxın. Я говорил с господином Ельциным. İranla Azərbaycan arasında u nas u mnogo hazırlamışıq parafinlənmiş yediniq цели. Rusiya ilə. Так, например, мы решаем вместе вопросы бывшей советско-иранской границы. Сейчас у нас установлен совместный надзор. Что касается границы с Россией, то мы не хотим установления режима государственной границы. Bu faktona görə xatırlatdım ki, tarix riyaziyyat kimi dəqiq elmdir. Əslində isə Azərbaycanı Rusiya hərbi bazaları Qəbələdən radiolokasiya sistemlərinin çıxarılması ilə tərk eləyib. Bu isə məhz İlham Əliyevin xidmətidir. Hələlik burada dayanaq. Kərimli və ətrafı üçün gələcəkdə çoxlu maraqlı faktlarımız olacaq. Ona görə ki, Cəmil Həsənli, Əli Kərimli, Gültəkin Acıbəyli, Tofiq Yaqublu və onların artıq əskiklərini gənclər, yeni yetmələr bilməlidir. Onları daha yaxşı tanımalıdır. Bunun üçün bütün müasirlərimiz fəal olmalıdır. Əgər ən yüksək səviyyədə fərarilikdən söhbət gedirsə, biz o hadisəni əsaslandıran Əli Kərimlinin qaçıb gizləndiyi kələkidə keçirdiyi briefingi, onun gülünc cavablarını xatırlatmaqdan çəkinməməliyik. Adam özü etiraf edir ki, necə fərsiz, zəif və güçsüz iqtidar olub. Necə böyük bir xalq laqeydliyinin qurbanı olub. Əli Kərimlinin sarı dimdik vaxtları və sarı dimdik faktları.
Hoş gelmiş hadiselere. Cemaatın vakitliğini siz elinizde. Şüphesiz ki biz etiraf etmeliyiz ki bu vəziyyətin yaranmağında xeyli dərəcədə bizim bir illik hakimiyyət zamanı ayrı-ayrı nümayəndələrimizin yaxud da hamımızın birlikdə buraxdığımız səhvlərin mühüm təsiri var. Biz bundan qaça bilmərik. Doğrudan da bir il ərzində hazırki hakimiyyətin xeyli səhvləri olub. O cümlədə korrupsiya və rüşvət Mən əvvəla üzr istəyirəm. Əgər məqsədə uyğun sayırsınızsa, prezident əvvəla danışıb, mən ehtiyac görmürəm. Siz məqsədə uyğun sayırsınızsa, onda imkan yaradın ki, ağız deyəni qulaq eşitsin. İndi isə məğlublardan yenə də qaliblərə qayıdırıq. Böyük qayıdış toplantısına. Prezident Azərbaycan uğurlarını yeni planetar meyarlara uyğun olaraq ölçür. Dünya Bankı Doing Business hesabatında yəqin ki, vətəndaşlar bəlkə xatırlayır ki, bir neçə ölkə haqqında məlumatlar qeyri-dəqiq idi və Dünya Bankı bir neçə ay bundan əvvəl bildirmişdi ki, bu ölkələrin reytinglərinə yenidən baxılacaq. O cümlədən Azərbaycan da bu siyahıdaydı və beləliklə yenidən baxıldı və bizim reytingimiz artırıldı. Çünki ondan əvvəl düzgün hesablanmamışdır. Bilmirəm hansı səbəblərə görə, o başqa məsələdir. Amma yeni reyting əsasında Doing Business proqramında, Dünya Bankının proqramında 190 ölkə arasında Azərbaycan 28-ci yerdədir. Bizim işimizə ağızlarını büzən, iqtisadiyyatdan başı çıxmayan tiplər üçün, ünsürlər üçün, bax budur əsas. Dünya Bankı bunu deyir. Biznes iqlimi, investisiya iqlimi, aparılan islahatlar Dünya Bankı tərəfindən qeyd edilir. Və bundan da əlavə Azərbaycan 10 ən islahatçı ölkə sırasına daxil edilmişdir. Ona görə deyirəm, dırnaq arası, qondarma iqtisadiyyatçılar, xaricdə və burada banlayan dırnaq arası iqtisadiyyatçılar, açın gözünüzü, baxın və dilinizi qoyun qarnınıza, yoxsa yerindən duran bizə dərs deyəcək. İqtisadiyyat düzgün aparılmır, elədir, belədir. Gedin. Oxuyun, əgər oxuya bilirsinizsə. Davos Ümumdünya İqtisadi Forumun hesabatının bəzi parametrlərini qeyd etmək istərdim. Deməli, əhalinin elektrik təchizatı səviyyəsi dünya miqyasında Azərbaycan ikinci yerdədir. İkinci yerdədir dünya miqyasında. Hökumətin dəyişməyə cavabdehliyi, yəni ki, islahatçı obrazı əmsalına görə Azərbaycan 5-ci yerdədir dünya miqyasında. Hökumətin uzunmüddətli strategiyası Azərbaycan 10-cu yerdədir. Hökumətin siyasi sabitliyi təmin etməsi Azərbaycan 11-ci yerdədir. İnfrastruktur layihələri ilə bağlı dəmir yolu xidmətlərinin səmərəliyi 11, hava yolları xidmətlərinin səmərəliyi 12, avtomobil yollarının keyfiyyəti 24-27-ci yerlərdəyik və inkişaf etməkdə olan ölkələr arasında bu deməli hesabat, hesablama 74 ölkə arasında aparılmışdır. İnklüziv inkişaf indeksi üzrə Azərbaycan 3-cü yerdədir. Bax, bu dünyanın aparıcı və deyə bilərəm ki, ən nüfuzlu beynəlxalq qurumu olan Dünya Bankı və dünyanın bir nömrəli forumu olan Davos Ümumdünya İqtisadi Forumunun hesabatının nəticələridir. Ona görə bir də demək istəyirəm ki, biz düzgün yoldayıq. Və bütün çətinliklərə baxmayaraq, işğala baxmayaraq, 1 milyon qaçqının olmasına baxmayaraq, bax, bu nailiyyətləri biz əldə etmişik. Ona görə, indiki dövrdə ki, torpaqlar azad edilib və indi böyük qayıdış başlanmalıdır, böyük inkişaf prosesləri başlanmalıdır, əlbəttə ki, biz bütün bu işləri
daha da fəal, daha da məqsədyönlü şəkildə aparmalıyıq ki, Azərbaycanın imkanlarını genişləndirək və ölkəmizin inkişaf dinamikasını artıraq. Belə, bugün dünyada misilsiz proseslər baş verir. Hətta Amerika Birləşmiş Ştatları belə tarixinin ən mürəkkəb dövrlərinin birini yaşayır. Bir müddət əvvəl qara dəlilərin aksiyasında demokratiya abidələrini, bu dövlətin banirlərinin heykəllərini dağıtmışdılar. İndi isə demokratiyanın özü özünə qarşıdır. Amerika özü özünə məğlub olur. Belə bir dünyada Azərbaycan məhz yeganə Azərbaycan qələbə qazanmağı bacardı. Uğurumuza kör olmamalıyıq. Qürurlanmağı, fəxr etməyi bacarmalıyıq. Biz uzun illər məğlubiyyətlə yaşamışıq. Onun özünə məxsus infrastrukturunu yaratmışıq. Qara il dönümlərini qeyd eləmişik. Səhnəciklər, sərgilər təşkil etmək üzrə ixtisaslaşmışıq. İndi isə qələbə ənənələri yaratmaq növbəmizdir. Yeni dövləti sima, vətəndaş mənliyi, qürurlu, uca şəxsiyyət yaratmalıyıq. Bir zamanlar şikəstləşmişdik. İndi bütünük. Öz mahiyyətimizi bütövləşdirilmiş formatımıza köçürməyə başlamalıyıq. Gərəksə, milli ruhumuzu əməliyyat etməliyik. Nə baxsa bizdən ayrı düşmüş, indi vücudumuza qayıtmış 20% ruhumuzu qaytarıb yerinə qoymaq üçün. Bir parça ruh yanımızdadır, başımızın üstündədir. Bunun ötürü isə azad edilmiş torpaqlarımıza, özümüzə qayıtmalıyıq. Mənən qayıtmağa başlamalıyıq. Qoy prezidentin təklif etdiyi sorğu mənəviyyatımızdan ötürü. Milli qürurumuz üçün və natamamlıq kompleksindən tam qurtulmaqımız məqsədi ilə keçirdiyimiz qeyri-rəsmi referendum olsun. Səs verək, bərpa etdiyimiz kimi bərpada olunaq. 20%-sizlik kompleksindən çıxaq. Rəsmən çıxaq. İndi isə sizi Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyevlə müsahibə ilə baş-başa buraxıram. Kamran Əliyev, Azərbaycanın baş prokuroru, ərazi bütövlüyümüz bərpa olunandan sonra müsahibə verən ilk baş prokurorumuzdur. Salamat qalın. Kamran müəllim, müsahibə üçün minnətdaram. Vətən müharibəsində qazandığımız qəlbə münasibətini sizi təbrik edirəm. Təşəkkür edirəm, Mişayın müəllim. Və ümumiyyətlə, mən də sizləri təbrik edirəm, bütün Azərbaycan xalqını təbrik edirəm vətən müharibəsində qələbəmiz münasibəti ilə. Doğrudan da biz böyük tarixi günlər yaşadıq. Bu 44 gün bizə 44 il yox, 444 ilə bir bərabər 44 gün yaşadıq. Çünki biz indiki dövrdə, müasir dövrdə qısa bir müddət ərzində torpaqların azad işğaldan azad edilməsi bu elə də asan bir məsələ deyildi. Asan bir məsələ deyildi və biz ölkə başçısı, ölkə prezidenti, Ali Başkomandan Cənab İlham Əliyevin ətrafında bütün Azərbaycan dövləti, bütün dövlət qurumları, Azərbaycan cəmiyyəti, Azərbaycan vətəndaşları doğrudan da birləşdilər, yumruq kimi birləşdilər və biz tarixi qələbəyə nail olduq. Biz sizinlə çox görüşdük müharibə zamanı müxtəlif rayonlarda, xüsusilə bu mülki sakinlərin bombardmana, terora məruz qaldığı ərazilərdə görüşdük. Elə istərdim ki, müharibə dövründəki fəaliyyətinizlə başlayaq söhbəti. Yəni, müharibə dövründəki fəaliyyətlə bağlı onu qeyd etmək istərdim ki, prokurorluq orqanları müharibə dövründə qanunla, Azərbaycan konstitusiyası ilə, Azərbaycan qanunları ilə öz əllərinə düşən vəzifə borclarını yerinə yetiriblər. Və təbii ki, ilk gündən başlayaraq Ermənistanın silahlı qüvvələri Azərbaycanın silahlı qüvvələri qarşısında tab gətirməyərək, geri çəkilmək məcburiyyətində qalaraq əsas hədəf mülki bizim şəxsləri seçmişlər, mülki obyektlərimizi, mülki infrastrukturu seçmişlər və bununla da bağlı təbii ki, prokurorluq orqanları əsas cinayət təqibi orqanı olaraq bu kimi faktların, cinayətlərin ilkin sənədləşdirilməsi, rəsmiləşdirilməsi, ilkin hadisə yerinə baxışların keçirilməsi, ilkin sübutların toplanması, bununla bağlı birisi proseslər qanunverici əsasən prokurorluq orqanlarının üzərində mühüm vəzifələr düşürdü və prokurorluq orqanları bu sahədə hesab edirəm ki, həm Respublika Baş Prokurorluğunun müvafiq qurumları, eyni zamanda Azərbaycan Respublikasının hərbi prokurorluğu, hərbi ikilərindən bağlı, hərbi sahədə törədilən cinayətlərlə bağlı, erməni hərbiçilərinin törətdikləri cinayətlərlə bağlı və eyni zamanda bizim şəhər rayon prokurorluqları, xüsusən də mən qeyd etmək istərdim, fürsətdən istifadə olaraq bizim cəbhə boyu, yəni təmas xəttində yerləşən rayonlarımızın prokurorları və onların əməkdaşları hesab edirəm ki,
qanunla öz əllərinə düşən vəzifələrin icrasından layiqincə gəldilər və bütün bu erməni cinayətlərindən bağlı Ermənistan tərəfindən, həm silahlı birləşmələri tərəfindən, həm erməni muslular tərəfindən törədilən bütün cinayətlərə dair ilkin sübutları hesab edirəm ki, kifayət qədər keyfiyyətli topladılar, yəni beynəlxalq standartlara uyğun olaraq toplamışlar və bu sahədə istiqamətimiz, fəaliyyətimiz də davam edir. Kamran müəllim, siz o vaxt bir mətbuat konfransı da keçirmişdiniz və o mətbuat konfransından sonra bizim bir müsahibəmiz olmuşdu, kiçik bir müsahibəmiz. Toplanılan materialın aqibəti ilə bağlı, perspektivləri ilə bağlı danışmışdınız. Bu sahədə nəsə var mı, yenilik? O sahədə bizim işlərimiz gedir. Biz yəqin ki, ölkə prezidenti Cənab İlham Əliyevin son çıxışlarında da biz diqqət yetirsək, bütün bu məsələlər daim ölkə prezidenti tərəfindən diqqət mərkəzində saxlanılır. Bu bizim fəaliyyətimiz prioritet istiqamətlərimizdən biridir. Həm prokurorluğun, hüquq mühafizə orqanlarının, eyni zamanda bizim digər aidiyyatı qurumların, o cümlədən Xarici İşlər Nazirliyinin bu sahədə biz işləyirik. Təbii ki, biz çalışacağıq ki, bütün bu əldə olunmuş sübutlar beynəlxalq müstəviyə qaldırılsın. Beynəlxalq məhkəmələrdə biz öz çəkişmələrimizi Ermənistan dövlətinə, Ermənistanın vəzifəli şəxslərinə qarşı, Ermənistanın konkret dövlət qurumlarına qarşı biz bu məhkəmə proseslərini başlayacağıq və ümid edirəm ki, bizim orada kifayət qədər uğurlar əldə etməyimiz üçün kifayət qədər sübutlarımız da mövcuddur. Müharibə başa çatdı və yeni dövründə öz qayğıları var. Bu saat hansı sahələrə fokuslanmısınız? Təbii ki, müharibədən sonrakı dövrlərdə qarşıda duran vəzifələr çoxdur. Ümumiyyətlə, dövlətimiz qarşısında, bütün dövlət qurumları qarşısında duran vəzifələr çoxdur və prokurorluq orqanları da dövlətin əsas qurumlarından biri olaraq üzərimizə vəzifələr çox düşür. İlk növbədə mən qeyd etmək istərdim ki, işğaldan azad olunmuş ərazilərdə təhlükəsizliyin təmin edilməsi ilə bağlı üzərimizə mühüm vəzifələr düşür. Bu sahədə prokurorluq orqanları, hərbi prokurorluq orqanları öz sözlərini deməlidirlər, yəni təhlükəsizliyin bərpa olunmasında, təmin edilməsində yaxından iştirak etməlidirlər. Bundan əlavə deməli, bilirsiniz ki, hal-hazırda ölkə prezidentinin də qeyd etdiyi kimi quruculuq işləri başlayacaqdır. Həmin işğaldan azad olunmuş ərazilərdə hesab edirəm ki, bu quruculuq işlərində də prokurorluq orqanlarının yaxından iştirak etmək üçün potensial imkanları vardır. Biz bu imkanlardan istifadə edəcəyik. Növbəti bir məsələ təbii ki, işğaldan azad olunmuş ərazilərlə biz danışdıqda, bu barədə söhbət açdıqda həmin rayonlarla bağlı, həmin rayonların prokurorluq orqanları vardır, qurumları vardır. Onlar bildiyi kimi müxtəlif ərazilərdə yerləşmişlər indi. Biz o prokurorluqların fəaliyyətində yenidən baxmalı, onların iş qabiliyyətini, funksional iş qabiliyyətlərini daha da gücləndirmək istiqamətində işləməliyik. Cənab Baş Prokuror, Ermənistanın müharibə dövründə və daha əvvəl Azərbaycana qarşı cinayət törətmiş, hazırda həbs edilmiş şəxsləri ilə bağlı məlumat verməyinizi istəyərdim. Ümumiyyətlə, istərdim ki, bu mövzuda biraz ətraflı danışaq. Kifayət qədər geniş mövzudur. Mən əvvəl də çıxışımda mətbuat konferanslarında demişdim, biz bu Ermənistan silahlı birləşmələrinin Azərbaycan xalqına törətdikləri cinayətləri bir neçə mərhələyə və yaxud bir neçə qrupa bölə bilərik. Bu ilkin olaraq deməli birinci atəşkəsə 1994-cü ilə qədər törədilən cinayətlərdir. Ümumiyyətlə Qarabağ münaqişəsi 1988-ci ilin fevral ayından başlamışdır və həmin dövrdən 1994-cünün may ayının 12-sinə qədər olan cinayətlərlə bağlı bu bir mərhələdir. Belə deyək ki, vəhşi cəsində cinayətlər törədilmişdir. Onların içərisində mən elə Xocalı soyqırımını qeyd edə bilərik və digərlərini. Və bundan sonrakı biz qeyd edirik ki, 1994-cü ildən atəşkəs olmuşdur. Amma gəlin bir faktda qeyd edək ki, bu atəşkəs dövründə də Ermənistan silahlı birləşmələri öz təcavüzə siyasətlərini dayandırmamışlar. Ümumiyyətlə, Ermənistan hakimiyyəti və həmin dövrdə də kifayət qədər Azərbaycanın həm hərbiçilərinə qarşı, həm mülki əhaliyə qarşı cinayətlər törədilmişdir, ölüm faktları baş vermişdir və bu hər bir faktla da bağlı ayrıcə cinayət işləri başlamışdır. Növbəti bir mərhələ kimi biz 2016-cı ilin aprel hadisələri zamanı, bu da həmin dövrdə də yenə mülki əhaliyə qarşı cinayətlər törədilmişdir və sonuncu, deməli, iyul hadisələrindən bağlı Tovuz rayonunda baş verən hadisələr və növbəti artıq 27 sentyabrdan ikinci vətən müharibəsi başlayan dövrdən.
Hatta ben hesap ederim ki, 2. Vətən müharibəsindən başlayan 27 sentyabrdan 10 noyabra kadar törədilən cinayetler ve 10 noyabrdan sonra da bu cinayetler silsiləsi devam edir. Müxtəlif formatlarda, müxtəlif formalarda bu devam edir. Yalnız biz onu demək istəyirik ki, ərazilər minalanmışdır. Minalardan təmizlənmə prosesləri gedir, çox ağrılı gedir. Ölkə prezidentimiz də cənab İlham Əliyevdən çıxışında qeyd etdi ki, Ermənistan tərəfi bununla bağlı xəritəni vermir, çünki o minalanmış ərazilərin onlarda özlərində xəritəsi var və bu proses də ağırlı gedir və bizim vətəndaşlar bəzən bu minalara düşürlər və həlak olanları var. Yəni, qeyd etdiyim odur ki, bu cinayətlər hamısı prokurorluq orqanları tərəfindən, həm mülki prokurorluq orqanları tərəfindən, həm hərbi prokurorluq tərəfindən sənədləşdirilmişdir və hərbi prokurorluqda xüsusi istintaq şöbəsi yaradılmışdır. O xüsusi istintaq şöbəsi yalnız Ermənistan silahlı birləşmələrinin Azərbaycan xalqına, Azərbaycan hərbiçilərinə qarşı törətdikləri cinayətlərin istintaqından məşğuldur və kifayət qədər işlər də olub, məhkəmə gedən işlər də olub, axtarışa verilən şəxslər də olubdur. Bu daim bizim prioritet istiqamətlərindən biridir. Bunun iki əhəmiyyəti var. Həm təqsirli şəxslərin məsuliyyətə cəlb edilməsi istiqamətində bu çox vacibdir. Yəni, cinayətin cəzasız qalmaması baxımından bu çox vacibdir. Həmçində Azərbaycan xalqının tarixi üçün, növbəti nəsillər üçün, bizim yeni nəsillər üçün bu vacibdir. Onlar tarixi bilməlidirlər. Beynəlxalq axtarış barədə dediniz, belə bir sual vermək istəyirdim elə məndə. Azərbaycana qarşı hərbi cinayətlərdə adı keçən adamlar ki var, Ermənistandan olan ermənilər var, silahlı şəxslər. Onların axtarışı, həbs edilməsi istiqamətində hansı işlər gedir? Xüsusilə bu qondarma qurumun separatçı rəhbərləri barədə. Onlarla bağlı mən onu qeyd edə bilərəm ki, biz bütün aidiyyəti orqanlara axtarış məhkəmələrin qərarlarını göndərmişik. Biz planlaşdırırıq ki, bununla bağlı gələcəkdə növbəti mərhələdə Interpolun rəhbərliyi ilə də görüşməyə və bu sahədə biz Interpoldan da xahiş edib, Interpola müraciət edib bu sahədə fəaliyyətlərini daha da gücləndirməsini xahiş edəcək. Bizim belə bir görüş Interpolun katibliyi ilə nəzərdə tutulur. Hansı vəzifələr var yerədə? Artıq biz müharibə dövründən də danışdıq, müharibə dövründən sonra da keçilən işlər barədə də danışdıq. İrəlidə hansı vəzifələr gözləyir bizi? Xüsusilə nəzər alsaq ki, pandemiya şəraitidir, bu dövrün özünün məxsus cinayətləri var. Pandemiya şəraiti doğrudan da bütün dövlət qurumlarının, vətəndaş cəmiyyətinin, hər bir konkret şəxsin belə deyə, həyat tərzini, iş üslubunu dəyişdi. Bu tək Azərbaycanla bağlı deyil, bu ümumiyyətlə dünyada bilirsiniz ki, gələn bir prosesdir. Və Azərbaycan Prezidenti Cənab İlham Əliyevin və Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın həyata keçirdiyi məqsədə yönlü tədbirlər, səylər nəticəsində təbii ki, bu pandemiyanın, bu bəlanın qarşısı kifayət qədər alındı və onun zərərlərinin, onun mənfi nəticələrinin minimuma endirilməsi Azərbaycan üçün təmin edildi. Hesab edirəm ki, bu daha çox tibbi bir problemdir. Eyni zamanda nizam, intizam, hüquq qaydalarına əməl edilməsi ilə birbaşa bağlılığı olan bir tibbi problemdir. Və buna görə də bildiyiniz kimi qanunvericiliyə də müəyyən dəyişiklər oldu. Cinayət qanunvericiliyinə, inzibati qanunvericiliyə və bu sahədə prokurorluq orqanları kifayət qədər digər dövlət qurumları ilə birlikdə kifayət qədər işlər gördülər və iki istiqamətdə. Birincisi, vətəndaşların, əhalimizin maarifləndirilməsi istiqamətində bu pandemiyayla bağlı və ikinci, qanun tələblərini pozan şəxslər cobuz şəkildə, mən xüsusi qeyd etmək istəyirəm, cobuz şəkildə pozan şəxslər barəsində cinayət təqibi və inzibati tədbirlərin həyata keçirilməsi istiqamətində. Xüsusi ağırlıq inzibati fəaliyyət sahəsində bizim daxili işlər orqanlarının üzərinə düşdü. Və hesab edirəm ki, onlar da bizim həmkarlarımız bunun öhdəsindən layiqincə gəldilər, amma prokurorluq orqanlarının əməkdaşları da, bizim prokurorlarımız da kifayət qədər bu işdə fəal oldular və digər dövlət qurumları, o cümlədən Daxili İşlər Nazirliyinin əməkdaşları birgə fəaliyyət göstərdilər. Təyinatınızdan təxminən 7 ay keçir. Siz baş prokuror kimi çox ciddi bir islahat prosesinin başında durdunuz. Təbii ki, cənab prezidentin tövsiyələr və verdiyi tapşırıqlar əsasında. Amma görülən işlər və aparılan islahatların nəticələri barədə danışmaq istəyirəm. İstərdim ki, bu barədə danışaq. Və eyni zamanda doğrudan çox maraqlıdır mənə. Oturuşmuş, kök atmış
bir strukturda islahatlara başlamaq nə qədər çətin oldu sizin üçün və hansı nəticələriniz var? Tamamilə doğru buyurursunuz. Mən may ayının 1-də bu vəzifəyə təyin olunarkən möhtərəm cənab prezident tərəfindən video formatda qəbul edildim və o mənə çox bu sahədə çox mühüm tapşırıqlar və tövsiyələr verdi, əsas istiqamətləri müəyyən etdi və biz bu müddət ərzində çalışdıq ki, Azərbaycan prokurorluğunun yeni dövrün tələblərinə uyğun olaraq bu islahatları həyata keçirək. İlk növbədə Azərbaycan Respublikası baş prokurorluğunun strukturunda dəyişiklər oldu. Əvvəl 15 idarə şöbə fəaliyyət göstərirdisə, indi artıq bu idarə və şöbələrin sayı 18-ə qaldırıldı. Bu da yalnız biz kəmiyyət dəyişikliklərindən söhbət getmir, burada ümumiyyətlə keyfiyyət dəyişikliklərindən söhbət gedir. Yeni yaradılan idarələr prokurorluğun yeni fəaliyyət istiqamətlərindən bağlıdır. Ümumiyyətlə, hər hansı bir dövlət orqanı, hər hansı bir dövlət qurumu söhbət yalnız prokurorluqdan getmir və yalnız Azərbaycandan söhbət getmir. Ümumiyyətlə, bütün dünyada yəni müəyyən zaman dəyişdikcə, şərait dəyişdikcə, iqtisadi sosial proseslər dəyişdikcə, dövlət qurumlarının fəaliyyətinə də yenidən baxılması zərurəti meydana çıxır və onların fəaliyyət istiqamətlərində müəyyən dəyişikliklər etmək zərurəti meydana çıxır və bununla bağlı da hesab edirəm ki, biz ölkə başçısının tapşırığına əsasən biz beynəlxalq təcrübəni də yaxından öyrəndik, digər ölkələrin prokurorluq orqanlarının fəaliyyətindən bağlı və kifayət qədər hesab edirəm ki, əhəmiyyət daşıyan, keyfiyyət etibarilə əhəmiyyət daşıyan bir sıra dəyişikliklər biz həyata keçirdik. Bunlardan bir neçəsi üzərində mən dayana bilərəm. Bunlardan biri cinayət təqibindən kənar fəaliyyətlə bağlıdır, prokurorluğun fəaliyyəti. Çünki bilirsiniz, Sovetlər dövründə prokurorluğun fəaliyyəti çox geniş idi. Bütün sahələr prokurorluğun ümumi nəzarət kimi funksiyası var idi. Bu Sovetlər dövründə belə idi. Bəzi ölkələrdə yenə bu fəaliyyət istiqaməti qalır. Amma biz 2000-ci ildə artıq prokurorluqda islahatlar həyata keçiriləndə biz bu ümumi Sovetlər dövründə miras qalmış prokurorluğun bir sıra fəaliyyət istiqamətlərindən biz imtina etdik. İkinci bir mövqə də var ki, bu daha çox Anglo-Sakson hüquq sistemində mövcuddur. Yəni prokurorluğun fəaliyyəti yalnız sırf cinayət təqibinlə bağlı fəaliyyət olmalıdır. Ancaq prokurorluğun fəaliyyəti məhkəmələrdə dövlət tamı müdafiə edilməsindən bağlı olmalıdır və üçüncü yanaşma var. Üçüncü yanaşma da ondan ibarətdir ki, prokurorluğun fəaliyyəti əsasən bu kontinental hüquq sistemində, Alman-Fransız hüquq sistemində daha çox bu mövqe dəstəklənir. Yəni, prokurorluq müstəqil bir dövlət qurumu kimi, müstəqil dövlət qurumu kimi onun əsas fəaliyyəti cinayət təqibi sahəsində fəaliyyət olmaqla yanaşı, onun cinayət təqibindən kənar fəaliyyətdir. Yəni, ictimai maraqlar naminə iddia vermək, məhkəmədə qalmaq, ictimai maraqlar naminə, cəmiyyətin bəzi müdafiəyə ehtiyacı olan təqəbəsini maraqları naminə məhkəmələrdə iddia qaldırmaq və digər prosessual addımlar atmaq səlahiyyətinə malik olmasından söhbət gedir. Bax, bu istiqamətdə biz cinayət təqibindən kənar fəaliyyət əsasən bunu əhatə edir. İnzibati icraatda prokurorluğun daha çox səlahiyyətinin artırılması və eyni zamanda cəmiyyətdə xüsusi müdafiəyə ehtiyacı olan şəxslər, az yaşlılardan söhbət gedir burada, yaşlı nəsildən söhbət gedir. Onların hüquqlarının müdafiəsində bağlı prokurorluğun səlahiyyətlərini genişləndirməsi. Bu bir istiqamət. İkinci bir istiqamət daha çox bizim gələcəkdə istifadə edəcəyimiz islahatlar nəticəsində əmlak müsadəsindən bağlıdır. Bir çox korrupsiya cinayətləri, təsərrüfat, iqtisadi cinayətlər, onlar əsasən dövlətə, vətəndaşlara və yaxud qərariyə əmlakına hüquqi fiziki şəxslərə vurulan maddi ziyanlarla bağlıdır. Və təbii ki, bu cinayətlərin nəticəsində ən əsas məsələ vətəndaşların və yaxud dövlətin pozulmuş hüquqlarının bərpa olunması və nəticədə vurulmuş maddi ziyanın təmin olunması ilə bağlıdır. Bu istiqamətdə də biz xüsusi idarə yaratmışıq. Bu idarə xüsusən cinayətlər nəticəsində, xüsusən iqtisadi cinayətlər, korrupsiya cinayətlərinin nəticəsində vurulmuş ziyan nəticəsində ziyanın bərpa edilməsi və vətəndaşlara, dövlətə vurulmuş ziyanın bərpa olunması bu sahədə fəaliyyət göstərəcək bir idarədir. Bununla da bağlı hesab edirəm ki, artıq bu idarə kifayət qədər uğurlu fəaliyyətə başlayıbdır. Biz səylərimizi daha da bu istiqamətdə artırmalıyıq.
Növbəti bir fəaliyyət istiqamətində xüsusi araşdırmalar idarəsi baş prokurorluqda yaradılıbdır. Yəni baş prokurorluğun bütün qurumları, istər hərbi prokurorluq, istər digər prokurorluğun qurumlarına, rayon prokurorluqla bağlı xidməti yoxlamaların, araşdırmaların həyatını keçirən, ancaq Azərbaycan Respublikasının baş prokuroruna tabi olan xüsusi araşdırmalar idarəsi yaradılmışdır. Bax, bu bizim əsas fəaliyyət istiqamətlərindən biridir. Amma digər fəaliyyət istiqamətlərimiz də var, hansı ki, islahatlar nəticəsində biz onlara da islahatlardan deyəndə mən institusional islahatlardan danışdım və eyni zamanda bizim kadr islahatları da biz həyata keçirdik. Biz kadr islahatları nəticəsində yeni cavan və eyni zamanda kifayət qədər təcrübəsi olan prokurorluq əməkdaşlarını çox mühüm vəzifələrə irəli çəkdik ki, və onlar da bu yeni formatda, belə deyək, yeni mühitdə, yeni zamanın tələblərinə uyğun olaraq öz fəaliyyətinin, prokurorun fəaliyyətinin həyata keçirməsini təşkil etməlidirlər. Kadrların yerində olub-olmaması məsələsindən prokurorun fəaliyyətinin nə dərəcədə səmərəli olması bundan çox asılıdır. Və biz ümumiyyətlə bu islahatlar nəticəsində mən hesab edirəm ki, əsas hədəflərdən biri ümumiyyətlə prokurorun imicini yeniləşdirmək, dəyişmək. Yəni, dəyişmək xəttində yox, sadəcə doğrudan da mahiyyət etibarilə, keyfiyyət etibarilə yeni müstəvidə qurmaqdan ibarətdir. Ən əsası vətəndaşlarla prokurorluq əməkdaşları arasında etimadın daha güclü formada qurulması, vətəndaşların prokurorluğa etimadının artırılması, bax, bu istiqamətdə hesab edirəm ki, bizim üzərimizə hələ də çox mühüm vəzifələr düşür. Amma var artıq bu etimad. Müqayisədə biz keçmiş prokurorluq əməkdaşları ilə indiki prokurorluq əməkdaşlarının qəbul olunması, cəmiyyət tərəfindən qəbul olunmasında biz bunu hiss edirik. Hesab edirəm ki, bu sahədə biz daha çox işləməliyik. Yəni, prokurorluq əməkdaşı sadə olmalıdır. Prokurorluq əməkdaşı təvazökar olmalıdır. Prokurorluq əməkdaşı peşəkar olmalıdır. Prokurorluq əməkdaşı bütün sahələrdən onun biliyi olmalıdır, bilgisi olmalıdır. Kifayət qədər intellektual səviyyə malik olmalıdır prokurorluq əməkdaşı. Prokurorluq əməkdaşı əhali ilə dialoq qurmağı bacarmalıdır. Prokurorluq əməkdaşı lazım olanda öz şəxsi maraqlarını unudub, dövlət maraqlarını, vətəndaşların maraqlarını üstün tutmağı bacarmalıdır. Və ən əsası prokurorluq əməkdaşı ədalətli olmalıdır. Çünki biz bəzən deyirik ki, qanunların dəyişilməsi, qanunların təhmilləşdirilməsi, müasir standartlara uyğun olaraq, beynəlxalq konvensiyaların tələblərinə uyğun olaraq yeni qanunların qəbul edilməsi və yaxud köhnələrin təhmilləşdirilməsi, amma bütün bunların əsasında insan faktoru dayanır. İnsan faktoru çox vacibdir. Bütün sahəni, bütün mərhələləri qanunla və yaxud digər hüquq normaları ilə tənzimləmək qeyri-mümkündür və burada insan faktoru çox vacibdir. Prokurorluq əməkdaşının nə dərəcədə ədalətli olması, haqqa ədalətə xidmət etməsi bundan prokurorluğun fəaliyyəti çox asılıdır. Cənab baş prokuror, bu təyinata qədər siz korrupsiya ilə mübarizəyə birbaşa rəhbəri eləyirdiniz. Baş prokuror kimi səlahiyyətləriniz və mübarizə imkanlarınız yəqin ki, daha genişdir. Bu sahədə gedən proseslər barədə də istərdim biraz danışaq. Korrupsiya qarşı mübarizə təbii ki, prokurorluğun əsas fəaliyyət istiqamətlərindən biridir və təsadüfü deyildir ki, 2004-cü ildə Korrupsiya qarşı mübarizə idarəsi yarananda Cənab Prezident İlham Əliyev tərəfindən baş prokurorun yanında bu idarə yarandı və sonradan bildiyiniz kimi bu idarə çox islahatlar mərhələsi keçdi və son nəticədə baş idarə statusu aldı və həmin idarənin baş idarənin rəisi artıq baş prokurorun müavini statusu verildi. Doğrudan da korrupsiya qarşı mübarizədə görüləsi işlərimiz çoxdur. Bununla bağlı çox mühüm, bu dövrdə mühüm işlər görüldü. Mən deməzdim ki, yəni biz bütün məqsədlərə nail olduq, amma biz kifayət qədər işlər görüldü. Ən əsas odur ki, mən xatırlayıram 2005-ci ildə bu idarə təzə yarananda biz beynəlxalq qurumlarla təmasda olanda fəaliyyətimiz o sahədə kifayət deyildi. Amma Cənab Prezidentin siyasi rəhbərliyi ilə həyata keçirilən bax bu islahatlar nəticəsində artıq bütün beynəlxalq qurumlarda, Azərbaycanda korrupsiya qarşı mübarizə qurumlarının kifayət qədər səmərəli fəaliyyət göstərməsi, onların uğurları və bir sıra
beynəlxalq reytinglərdə bizim irəlidə olmağımız barədə artıq belə deyək, məlumatlar da vardır, mövcuddur, hesabatlar mövcuddur. Azərbaycan bütün beynəlxalq konvensiyalara bu sahədə qoşulmuşdur. Həm Birləşmiş Millətlər Təşkilatının konvensiyasına, həm Avropa Şurasının konvensiyalarına və bütün onların o konvensiyaların bütün müddəalarını implementasiya etmişdir. Həm bütün beynəlxalq qurumlarla bu sahədə uğurlu fəaliyyət həyata keçirilmiş və eyni zamanda digər ölkələrdən də iki tərəfli münasibətlər də bu sahələrdə qurulmuşdur. İldən ilə istintaq olunan işlərin sayı da daha çox artmışdır və məsuliyyətə verilən şəxslərin də dövlətə vurulan ziyanı da müəyyən idarələşlər mövcuddur. Amma bütün bunlara baxmayaraq, mən hesab edirəm ki, biz korrupsiyaya qarşı mübarizə ilə bağlı daha dəqiq zərbələr endirməliyik korrupsiyonlara qarşı, bu cinayətləri törədənlərə qarşı. Bu sahədə deməli, korrupsiya şəbəkələri müəyyən edilməklə onların məhv edilməsi istiqamətində və elə məhv edilməsi ki, yerindən də başqaları, başqa şəbəkələr yaranmamaq şərtindən etməliyik. Ziyan ödənilməsi istiqamətində, korrupsiya cinayətləri nəticəsində dövlətə vurulmuş ziyanın ödənilməsi bu çox vacibdir. Bu hesab edirəm ki, dövlət büdcəsinə töhfə olar, yəni dövlət büdcəsinə, vətəndaşlara vurulan ziyanın bərpası bu çox mühümdür. Çünki açıq deyim sizə, bir çox işlərdə vətəndaşlara vurulan ziyanlarla bağlı vətəndaşları daha çox onlara vurulmuş ziyanın ödənilməsi maraqlanılır, nəinki təqsirli şəxsin məsuliyyətə cəlb edilməsi. Təbii ki, o da olmalıdır hər ikisi. Yəni, təqsirli şəxs həm məsuliyyətə cəlb edilməlidir, həm də ona vurulan vətəndaşa və yaxud dövlətə vurulan ziyan da bərpa edilməlidir. Bu sayədə hesab edirəm ki, biz tərəfimizdən prioritet istiqamətlər müəyyən edilməlidir. Yəni, mən korrupsiya qarşı mübarizə məsələsini nəzərdə tuturam. Və sistemli və məqsədə yönlü şəkildə fəaliyyətimiz həyata keçirilməlidir. Və ümid edirəm ki, belə də olacaqdır. Bir sualım da bu beynəlxalq əməkdaşlıq məsələləri ilə bağlı olacaq. Bu sahədə əsas tərəfdaşlarımız kimdir? Ümumiyyətlə, necə gedir bu sahədə işlər? Təcrübə mübadiləsi hansı səmərəni, hansı effekti verir? Birləşmiş Millətlər Təşkilatı müvafiq qurumları ilə cinayətkarlığa və narkotiklərə qarşı mübarizə ofisindən bağlı biz əlaqəli şəkildə işləyirik. Eyni zamanda Avropa Şurasının korrupsiyaya qarşı mübarizə aparan dövlətlər qrupu GRECO deyilən təşkilatlar Azərbaycan 2005-ci il, 2004-cü ilə həmən deməli qrupun üzvüdür və orada biz 4 mərhələdən keçmişik, yəni dəyərləndirmədən. Onların hamısı uğurla keçibdir. Yəni var Avropa ölkələri ki, hansı ki o mərhələləri uyğunsuzluq hesabatı tərtib olunub. Yəni, onların gördüyü işlər qeyri-məqbul hesab ediliblər. Amma Azərbaycan 4 mərhələnin hər bir dördündə çox uğurla keçmişdir. Hətta 2019-cu ildə aparılan təhlillər əsasən bizim bölgədə, postsovət bölgəsində GRECO-nun tövsələrini icra edən ölkələr arasında Azərbaycan birinci olaraq qeyd edilmişdir. Eyni zamanda İqtisadi İnkişaf və Əməkdaşlıq Təşkilatı ilə bağlı həmin qurumun deməli antikorrupsiya şəbəkəsi var. Həmin şəbəkə ilə orada da 4 mərhələdən bir keçmişik dəyərləndirmədən və kifayət qədər Azərbaycanda həm antikorrupsiya qanunvericiliyi və eyni zamanda o qanunvericiliyin təcrübədə tətbiqi bütün dünya standartlarına uyğun qəbul edilibdir. Dünya Bankında layihələri var bu sahədə. Biz onunla səmərəli fəaliyyət göstərdik. Eyni zamanda Avropa İttifaqının müvafiq qurumları var. Onlarla da biz bu sahədə fəaliyyət göstərdik. Kifayət qədər bu sahədə uğurlu fəaliyyət olub və bu təbii ki, ölkə prezidenti cənab İlham Əliyevin həyata keçirdiyi siyasətin bir tərkib hissəsi kimi biz bunu həyata keçirmişik. Mən sonuncu sualımı vermək istəyirəm. Azərbaycan prezidenti vətəndaş-dövlət münasibətlərində inzibatını tam formatda səmimiyyə dəyişdi. Yəni, əvvəllər dövlət məmuru ilə vətəndaşın münasibətlərində hansısa bir, elə bil ki, əngəl var idi, bir pərdə var idi. Və sizi qəbul edərkən də verilən tövsiyələrdən biri cəmiyyətin yeni avhavasının, ovqatının nəzər alınması idi. Yeni konfigurasiya formalaşır cəmiyyətdə, siyasi azadlıqlar və s. və ilaxır. Və prosesləri izləyən jurnalist kimi deyim ki, elə bil ki, qanunun siması xeyli yumşalıb, rəhmdilləşib. Yanılmıram. Bəzən belə bir fikir mövcud olub ki, qanundan vətəndaşlar çəkinməlidir, qorxmalıdır, qanun sərt olmalıdır və s.
Mən yanaşmam ondan ibarətdir ki, bəli, vətəndaşlar elə birinci növbədə qanundan prokurorlar qorxmalıdırlar. Yəni, sözün yaxşı mənasında. Yəni, qanunun tələblərinə icra etməlidirlər. Ümumiyyətlə, tək prokurorlar yox, bütün hüquq mühafizə orqanların, əməkdaşları, yəni hakimlər qanun tələblərinə tam riayət etməlidirlər. Və burada daha çox, siz dediyiniz kimi, o sərtləşmə, yumuşalma, hesab edirəm ki, daha çox burada qanuna hörmət olmalıdır. Qanunlara hörmətlə, qanunun tələblərinə hörmətlə yanaşılmalıdır. Bu çox vacib bir məsələ və hər bir vətəndaş tərəfindən belə olmalıdır. Bizim qanunlar kifayət qədər, onu da qeyd edim ki, humanistdirlər. Yəni, ilk dəfə cinayət törədən, hər hansı bir səhv addım nəticəsində, müəyyən şəraitin təsiri nəticəsində cinayət törədən, böyük ictimai təhlükə törətməyən, az ağır cinayət törədən şəxslər arasında qanun kifayət qədər humanistdir. Və mən hesab edirəm ki, həm bizim prokurorlarımız, həm bizim hüquq mühafizə orqanlarının əməkdaşları bax, bu istiqamətdə çox həssas olmalıdırlar. Əgər doğrudan da bizim vətəndaşlarımız hər hansı bir qanunu pozublarsa və hər hansı bir belə deyək, yüngülləşdirici hallar mövcuddursa, bu çox həssaslıqla və diqqətlə nəzərə alınmalıdır. Yox, kimlərsə qanunu kobudcasına dəfələrlə pozursa, ümumiyyətlə qanunu dırnaq arası, mən deyirəm, qanunu tanımaq istəmirlərsə, qanunun tələblərini qəbul etmək istəmirlərsə, burada bizim sözümüz prokurorların, hüquq mühafizə orqanlarının, əməkdaşlarının sözü, tələbi çox kəsərli olmalıdır. Çox bir qəti olmalıdır və qətiyyətli olmalıdır. Mən hesab edirəm ki, bu çox vacib məsələdir. Amma qaldı, bayaq siz qeyd etdiniz, qanunun yumuşaqları, bilirsiniz ki, ölkə prezidentin bundan bağlı sərəncamı da var, cəza siyasətinin humanistləşdirməsində bağlı. Bu da çox vacib bir elementdir, çox vacib bir məqamdır və biz prokurorlar da çalışırıq ki, daim bu qanunun tələblərinə əməl edək. Təşəkkür edirəm, cənab baş prokuror. Çox sağ olun.